Bu videoda sizə mən 4 göz təqdim edeyim. Salonun vəziyyəti sərgəli vəziyyətdədir, söküksüz, zadsız. $347.000'də yürüş. 4 dənə tez təkər var maşın altında. Ətraflı danışalım maşın haqqında. İl neçədir? 2000-ci ildir. Aha. 2 kişilikdir. 347.000 orijinal probel gedir. Sürüyü vurulur, əziyi, pası yoxdur. Keçərlər təzədir, kondisioner işləyir. Maşında göz qamardır. Əlaqə nömrənizi deyərsiniz? 055 662 13 13. Maşın bugünkü günə problem yoxdur ki? Heç bir problem yox. Dizelli, benzin? Dizel. Motoru karkası da deyirsiniz? Heç Ya, bir problem yox. Maşın qiymət neçə deyirsiniz? 14 minə satmaq istəyirəm. 14.000'ə deyirsiniz. Razılaşma var da. Sonu satmaq istəyirəm 14. Ha, 14.000 sondur. Bəli. Keçdik indi növbəti avtomobilimizə. Mercedes Yeşka. 2 motor, sürətlə qutusu mexanika. Salon vəziyyətini göstərək. Sərgəli vəziyyətdədir. Dediyim kimi sürətlə qutusu mexanikadır. Yürüşdə 374.000 yürüş. Ben cihazı vereyim arkadaşlar. Tekerleri zaten çek. Bu da maşının arka hissəsi. Ətraflı məlumat verdiyi maşın haqqında. Her bir şeyi işləyir. 601 motordur. 90-cı il. Sürüyü yox, pası yox. Udarı yox, vuruğu yox. Maşının motorunda karobkasının problemi yoxdur ki? Yoxdur. Karobkası mexanikadan matıb eləmiş. Yoxdur. 5 skorusu. Mostun necə? Sərəmat. Salamatdır. Əlaqə nömrənizi deyərsiniz? 051 577 41 61. 41.61. Evet. Maşının qiyməti neçə oldu? 5200 razılaşma olar. 5200 qiymətdə də razılaşma olar. Maşınlara da baxa bilərlər. Sumqayıqda. Lüku da var. Hətta belə lüku var. Var işləmir. İşləmir. Dostlar, sizlərə belə bir Mercedes Yeşka. Y'de Y klas. Lüku var, işdə vəziyyətdədir. 297.000'də probek. Bu da maşın. Kraska. Aha. Aha. Özünə cavab 17 mindən qabaq gəlir, baxsa qalmır. Neçədir? İli 93. 93. Motoru 2 motor 111 motor. 2 motor 111. Lüku işdə vəziyyətdədir. Hə, işləyir. Kondisioner də işləyir, düzdür? Kondisioner yoxdur. Kondisioner yoxdur. Başqa nə deyə bilərsiniz? Dərsin içi olub, vuruğu da. Heç nə olmuyor. Bu görkəmlikdə içəridən 1000 dənə baxır. 5 kraska. Bez qaskal. Aha. 9300. 9300. Almaniyadan necə gəlib o cavab verir. Yürüyüşü də 297. Ya açılım babam açılım. Zavod yeşka istəyənlər gəlsin. Əlaqə saxlasın. Əlaqə nömrəsi 050 783 74 50. 7450. Evet. Harda baxa bilərlər? Saray Postu. Bu Saray Postu'nun yanında. Burada B-Class sərgəli salon
Sürətlə qutusu avtomat. Yürüşü də 146.000 orijinal yürüşdür. Bu da qabaq səsi. Ətraflı məlumat verərdik. Qardaş, 1.7 B-klassdır, 1.7 Mercedes, 1.7 motordur. 2009 ili inşallah 12.000'ə deyirik. 12.000-ə deyirsiniz, havalaşmalar. Bəli. Dizeldir, Udarsız benzindir. benzindir. 1.7 sadə motordur. Ən gözəl motorlardır. birinci günə nə problem var? Heç bir problemi yoxdur. Otusun maşını. Bəli, bəli. Kosmetika yerindədir. Bəli. Hamısı yerindədir. 4 dənə təzə təkər var maşının Bəli, altında. normal vəziyyətdədir. Əlaqə nömrəsi deyərsiniz? 055 467 52 55. 52 Rəhim. 55. Hara baxa bilərlər? Sumqayıt şəhərində Dünya TV kanalının yanında. Bəti B klası göstərim sizə. Bunun da salonu səliqəli vəziyyətdədir. Avtomat Android monitor quraşdırılıb. Bunun da yürüşü 153.000. Orijinal yürüşdə 153.000. Bəli, bəli. Hamısı orijinaldır. Bu da avtomobilin arxa Bizdə səsi. orijinal yürüşlərdir, çəkilməz söhbəti yoxdur. Nə varsa zavod tədbisi olur. Bunun haqqında da məlumat verək. 2009'u idealdır, heç bir problemi yoxdur. Hər şey qaydasında. Tekis motoru, sigortası, pişdi, hamısı yerindədir, qaydasındadır. Bunu da deyirəm inşallah 13.200'ə. 13.200-ə. Bəli, razılaşmalar olar inşallah. Əlaqə nömrəsi verəsiniz? 055 467 52 55. 52 Sumqayıt şəhəri, 55. Bəli. Sumqayıt şəhəri Dünya TV kanalının yanında. Bunların yanında səhifətinizdə Şəhər içi 6,5 7, konsinerlə 7,5 8, trasta 5,5. kondisioner işlə vəziyyətdə düzdür. Bəli, bəli, sökdü, hamısı işləyir. Bazara dedik. 258.000 yürüş. Bu da B klas. Bunun da salonu səliqəli icra vəziyyətdədir. Bunda da Android monitor quraşdırılıb. Dört dənə təzə təkə var maşın altında. Bu da bağışdır. Bunun haqqında da məlumat. Bu da o birisi maşınlar kimi normal sökdü, hamısı yerində. Hamısı yaxşıdır. Heç problem yoxdur ki. Xeyr, xeyr. Motoru, Orijinal, karkas. xeyr. Orijinal prospekti 2009'dur. 2010 modeldir. 12.200 manat. 12.200. Bəli. Razılaşmalar. Bəli, danışmaq olar, danışmaq olar. Bunun da motor 1.7. Bəli, 1.7 sadə motordur. Hətta yanı bunlarda udar vuruq axtarmasınlar. Dəyişən detal olub Xeyr, içində. xeyr, xeyr. Ola Heç bilər, bir indi dəyişmir. oradan burada sürtükü ola bilər, yəni başqa yəni qətiyyən cavab deyil. Hə. İstənilən susayla parq yoxlatdıra bilərlər. Əlaqə nömrəsini verəsiniz. 055 467 52 55. 52-55. Rəhim, bəli. Sumqayıt şəhəri Dünya TV kanalının yanında. W 211 Kuza, Mercedes Panorama, 359.000 onun yürüşlə maşının salonu səliqəli vəziyyətdədir. Tesla monitor. Yox. Başqa nə deyə bilərsiniz? İl neçədir? 2002'dir, 2.2 dizel. Ha. Yani saz vəziyyətdə oturur. Yani Tesla monitor zaten her şey ideal vəziyyətdədir.
Maşının Bir birinci de bu günə nə ferinde xərc şey var? var, bu feri o heç. Bu feri. Bu feri. Ha, bu ferinde biraz şey var. Başka problem yok. Bir de kıymet Burada da düşecek. sürtü var. Hadi o ha. Zahmet olmasa kesin. Bunu da qiymətdən çıxarsınız da, düzdür? Maşının dəyişini detal olub. Heç. Nə Prosta qabaq. Ha, dəyib. barak bu feri deyib o, elə belə yüngül var. Onu özüm dəyişməmişəm ki, düşəcəm. Başqa maşın mostu, karokası, motoru. Vəziyyət qardaş, heç bir problem yox. Olsa düşəcəm. Birinci gün heç problem yoxdur, düzdür? Xeyr qardaş. Maşının motoru yağ yeyir, yoxsa yox? Motorda membrandan biraz yağ buraxır, membranda dəyişilməlidir. Onda qiymətdən şey eləyəcək. Yəni yenə deyirəm ki, real alıcı olsa gəlib özü baxar, şey eləyər, tudar suda yəni yoluna qoyar, problem deyil. Amma belə özü saz vəziyyətlədir, getməyə, zadı, hər bir şey. Əlaqə nömrəsini verirsiniz. 055 594 38 58. 38-58. Bəli. Və maşının qiyməti Qiymət 15-ə deyirik, indi endirim olacaq inşallah, real alıcı. 15-ə deyir sahibi, realcı olsa endirim olunacaq. YouTube-dan gəlinə sırf endirim olacaq, düzdür? Dostlar, sizlərə belə bir icra vəziyyəti olan 4 göz göstərim. Dəri salondur. Yürüyüş 350, 1000 yürüyüş. Başqa məlumat verə bilərsiniz? Nemkalı 3.2 motordur, avangarddır. 2000-ci il. Fulldur. Əlaqə nömrəsini deyərsiniz? 050 762 78 56. 78-56. Burada 5 sumka olmuş. Qiymət neçə deyirsiniz? 15 yarım. 15 yarım. Reallaşma olar? Hə? Reallaşma olar. Olar. Dəyişiniz salıb, vuruq udar. Sizə bu belə udar olur. Udar olur, cızıq olmalı. Dostlar, növbəti bir 4 göz göstərim sizə. Furqon. Salonu sərgəli vəziyyətdədir. Yürüyüş 357.000 yürüyüşdür. Belə bir monitor quraşdırılıb. Dəyişini talıb, vuruq udarı yoxdur, düzdür. Motor neçədir? 2-4. Benzin. 2.4 benzin. İli 98. 98. Başqa nə danışıb bilərsiniz maşın haqqında? Gördüyün Neçə il sizlədir? Neçə il sizlədir? 9-8'e. 9. Alana xərciniz nə olur? Bugünkü günə nəsə xərc tələb edir? Heç problem maşın. 30 maşın. Əlaqə nömrəsini verəsiniz? 050 667 1017. 10-17. Motoru, karabkası, mostu. Heç problem maşın. Sözdən də göstərir. Mən axırda da qiyməti deyəcəm. Qiymət neçə deyirsiniz? 9800. Reallaşmalar? Reallaşmaq da var. Dostlar, sizlərə növbəti bir yeşka göstərim. Maraqlı bir yeşkadır. Qırmızı salonu var. Luku da var, işlə vəziyyətdədir. Maşın dolu yığılıb. Remillərə baxın. 382.000-də yürüyüşdür.
Arkada da kalın var. Bunu basayım. Məlumat verdik. İl neçədir? İli 94'dür. 2 benzinli kondisionerli. Motor Kuza bez nömrə yazılıb. Maşına əlavə AMZ Sport yazılıb. Əlavə və danlığa dövlət tərəfindən icazə var. Polis, qayi sənədə görə heç kim heç nə deyə bilmir. Maşın yığılıb, tam dolu. İl neçəydi? 94. 94. Aha. Başqa danış biraz. Dəyişin detal olub. Vuruq udar bəs. Yox, bunu quldardan söhbət gedə bilməz. Maşın döşdən baqaja kimi qapılar, patolog daxil qalın. Bez çumka ilə işlənilib. Baqajda görsənmiş hal-hazırda orada. Qalın bez çumkadır. 2 usul iterdir. Pasovkadır, altı qalankadır. Aha. Orijinal tolu qalankalardır. Sürüyüb bası var maşını. Yox, maşına sürükdən pasdan söhbət gedə bilməz. Ha. Real alıcı gəlib axtarıb ustası ilə yəni apara bilər. Qiymət neçə deyirsiniz? Qiymət belə turboya qoyulub 12 minə. Belə bazarı indi çıxartmışam 11.5 deyirəm. 11.500 deyirsiniz. Razılaşmalar Sonum. sondur. 11.500 sondur. Əlaqə nömrəsi 050 389 1341. 1341. Dostum, növbəti bir 4 göz göstərmək istəyirəm sizə. Tam səliqəli vəziyyətdədir. 513 mində yürüşdür. Sürətlə qutusu avtomat. Belə bir də monitor quraşdırılır. Başqa sizə çalışsam ətraflı göstərəm maşını. Təkərləri təzədir. Çox təzədir. Bu avtomobilin arxa hissəsi. Əməkdaşlı məlumat verərdik. İli 2000'dir, 2 dizel, düzü. Maşın mostu, korobkası, motoru yağ yemiş. Dəyişini olub. Motor dəyişilib, təzəsi qoyulub. Bezin olmur. Bəs detallar, Yox, krilo, vuruq da olmur, düzdür. Qiymət neçə deyirsiniz? 13 min. 13 minə. Razılaşmalar. Səmər. Bir də əlaqə nömrəsini verirsiniz. 050 404 62 36. 62 36. Bugünkü günə heç bir xərc tələb edirəm, düzdür? Heç kondisioner işləməzsə. Növbəti bir 4 fara. Salonu səliqəli vəziyyətdədir. Göz qabandadır. Luku var, işlə vəziyyətdədir. Belə bir monitor da qoyulub. Yürüyüş də 517 min. Belə bir maraqlı rəngi var. Sizin maşındır? Bəli. Məlumat verə bilərsiniz? Buyurun. Nömrəsi üstündə verilir də. Bəli, üstündə vermir. 99 OJ 075. 2002'dir ili. 2002. Bəli, 27 Sidaydı. 16 min. Qiyməti 16 min. Bəli. Razılaşmalar. Olar, razılaşmaq olar əlbəttə. Bir də əlaqə nömrəsi verəsiniz. 055 981 14 14. 14-14. Maşın dəyişini çalıb, Yox, nəsə yox. vuruq udar da olur, düzdür? Udar olmayıbdı, quruq olubdu. Vuruq olur. Hə. Başqa? Başqa yox. Maşından ot sür. Mostlu karkası Hər şey qaydasında. qaydasında. Bəli. Heç bir problem yox.
Dostlar, sizlərə belə bir W211 kuzu təqdim edeyim. Yürüyüşü neçədir? 570. 570 min yürüyüşdür. Avtomobilli dəri salondur. Amma lüku yoxdur. Təəssüf. Başqa nə danışa bilərsiniz? İli neçədir? 2005. İli 2005'dir. Motor? Nömrəsiz. 2-2 CDI. 2-2 CDI. Bez nomer. Sürətlə qutusu avtomatdır. Dəyişən detal olub. Xeyr. Vuruq udar bəs. Vuruqlar yoxdur, dəyişən detal yoxdur, rənglənib alın. Rənglər. Başqa nədir bəs? Qiymət Əlaqə nömrəsi 051 362 04 08. 0408. Qiyməti axırda deyək. İndi qiymət neçə oldu? 14.8-ə deyirəm. 14.8'ə sahibi deyil, qiymətli amma razı olar. Dostlar, sizə belə bir Peugeot göstərim. Məlumat verildi maşın haqqında. Peugeot 607 2000-ci 2.2 dizel motordur. Monitor qarşılıq. Dəri salondur. Arxası denka silcilər işləyir. 4 qapının 4-ü 2 qat şüşələrdir. Maşının yürüyüşü neçədir? Yürüyüş 219 219 mində yürüyüşdür. Bugünkü günə heç bir xərc tələmirəm, düzdür? Motoru, korobkası necə? Motoru, korobkası ideal vəziyyətdədir. Bir dənə korobkada zadın skorusda bir dənə yüngül taksiyası var. Ya korobkanın yağı dəyişilməyib ondandır, ya da ki kaluşkadandır. Maşın motor yağ yemiş. Dəyişən detal olub. Dəyişən detal Vuruq olub. udar. Zada boyuna qulluq olub, vuruq udar olmayıb. Lotka kraskaya salınıb, rəngi solub deyə 2000-ci ilin maşını. Səhv maşın çöldən göstərir. Əlaqə nömrəsini deyərsiz birinci. Evimizi yıxarsın, ne söyle? Əlaqə nömrəsi 051 528 28 99. Özüm ustayam. Bu maşının qabaq hissəsi. Bu da arxa hissəsi. Və maşının qiyməti neçə oldu? 7500. 7500. Buralaşmaq da olar. Düzdür.